Əziz izləyicilər, sıradakı xəbərimiz də gənclərlə bağlıdır. Belə ki, Gənclər Fondunun uzunmüddətli layihəsi olan Mənim İkinci Peşəm layihəsi çərçivəsində təşkil edilən xalçaçılıq kursları başa çatıb. Layihənin keçirilməsində əsas məqsəd gənclər arasında sənətə və əlavə peşə sahələrinə maraq oyatmaq, dulusçuluq, misgərlik, xalçaçılıq, papaqçılıq və başqa sənət növlərini gələcək nəsillərə çatdırmaqdır. Təşkil edilən kurs vasitəsilə xalçaçılıq sənətinin inkişafı və tarixi haqqında gənclər ətraflı şəkildə məlumatlandırılıb və bu qədim sənətkarlıq nümunəsi praktiki olaraq onlara öyrədilib. Ətraflı əməkdaşlarımızın hazırladıqları video materialdan izləyək. Naxçıvan Muxtar Respublikasının Gənclər Fondunun təşkilatçılığı ilə Mənim İkinci Peşəm layihəsinin 3-cü hissəsi başa çatıb. Hər ayın 5 günü davam edən layihədə 25 nəfər gənc iştirak edir. Əcnəbi tələbələrin də yer aldığı bu dəfəki layihə iştirakçıları Naxçıvan şəhərindəki Xalq Yaradıcılığı Emalatxanasında olublar. 5 gün davam edən kursda xalçacı Həcər Ümbətova əvvəlcə gəncləri xalça toxunan sexlərə tanış edib. Onlara xalça toxunan dəzgahlarda necə işləmə qaydasını göstərib. Həmçinin bu sənətin tarixi barədə məlumat verib. Bu kursda gənclərin eşitdikləri xalçanın, yəni əyani şəkildə görmədikləri xalçanın artıq bu gün burada necə toxunduğunu və o xalçanın toxunuşunda hansı dəzgahdan, hansı alətlərdən, materiallardan istifadə olunduğunu gördülər. Və bundan sonra hətta, belə deyim, onlar toxumağı öyrəndilər. Hər biri artıq xalça toxuya bilir. Və bizim xalçaçılar üçün də çox maraqlı oldu, həm də çox vacib oldu. Çünki xalçaçılıq bilirik ki, bizim milli dəyərlərimizdir, adət ənənələrimizdir. Hətta deyərdim ki, ən vacibi bizim tariximizdir. Bir fürsət tapdıq ki, bu tarix haqqında onlara məlumat verdik. Xalçanın toxunmasından, yəni onun bizim üçün, mədəniyyətimiz üçün nə qədər böyük bir sərvət olduğundan danışdıq. Yəni həm təbliği ilə məşğul olduq, həm də xalçanı onlara öyrətdik. Xalqımızın məişətini, düşüncələrini, adət-ənənələrini, mənəvi və maddi dünya haqqındakı təsəvvürlərini əks etdirdiyi xalçalar mədəniyyətimizin ən dəyərli nümunələrindən biridir. Azərbaycan xalqına məxsus olan xalçacılığın yaranma tarixi min illərə gedib çıxır. Gənclərimiz də bu qədim xalq sənətini öyrənməli və onu yaşatmalıdır. Layihə paylaşılanda artıq gənclərin çox böyük marağına səbəb oldu. Bilirsiniz, xalçaçılıq sənəti Azərbaycanın ən qədim sənətlərindən biridir və düşünürəm ki, bu sənətin yaşadılması üçün çox mühüm bir addım atıldı, yəni bu layihənin keçirilməsi ilə. Biz Gənclər Fondunun təşkil eləmiş olduğu mənim ikinci peşəm xalçaçılıq kursunda yer almaqdayıq. Biz buraya ilk gəldiyimiz gün iymək atmayı dahi bilməzkən hocalarımız halıcılıq və dokumacılıq sanatının ince püf noktalarını öyrətdilər. Naxçıvan Gənclər Fondu bugün öğrencilere bir çox konuda aktiviteler düzenleyerekten öğrenciler için daha verimli uygulamalarda yer almalarını sağlıyorlar. Bu yüzden kendilerine teşekkürlerimi bildirmek istiyorum. Biz burada bulunmaktan keyif alıyoruz. Burada tabii halı ve dokumacılık sanatını keşke daha önceden bilmiş olsaydım diyorum. Çünkü yıllardır burada olmama rağmen bu tür güzel aktivitelerden mahrum kaldığım için üzgünüm. Çünkü artık gitme aşamasına doğru yaklaşıyoruz. Çünkü Naxçıvan gerçekten bizlere çok güzel şeyler kazandırdı. Naxçıvan bugün sadece yerli öğrenciler için değil, aynı zamanda harici öğrenci olmama rağmen burada bizlere de bu aktivitelerde yer alma imkanı sağlıyorlar. Tabii biz burada kendimizi yabancı olarak değil, biz iki devlet, bir milletiz. Biz kendi doğma diyarımızda görüyoruz. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin Naxçıvan şəhərində xalça istehsalı emalatxanasının tikintisi, təchizatı və infrastrukturunun yaradılması ilə bağlı tədbirlər haqqında sərəncamı və bu istiqamətdə aparılan işlər bu qədim sənət növünün yüksək səviyyədə inkişafına xidmət edir.